Uşağı özüm bastırdım. Mən dedilər dayısı falan bastırsın dedim. Ya özüm bastıracağım narahat olma. Qəbrə düşüb uşağı kəfəndə falan qoymaq. Düzdür, insana pis təsir edir çox, amma övlad mənimdir də, düzdür. Məsuliyyət atasının üstündədir. İşıq gətirib qoymuşam bura. Gecələr yanır, sönür, gecələr yanır, sönür. O onun motosikl əlcəyidir. Çox üzr istəyirəm. Ata-bala münasibətiniz necə idi? Bilirsiniz, mən desəm ki, o vaxt başqa cür, o vaxt düşündüyüm kimi idi o vaxt. Amma indi geriyə dönüb baxıram ki, o belə olmamalıydı, başqa cür. Məsələn, nə belə olmamalı idi? Mən uzun illərin müəllimiyəm və indiyə kimi mən müxtəlif gənclərə karyera ilə bağlı tövsiyələr vermişəm və onlardan da peşman olun əslində mən görməmişdim. Yəni mən əslində Zəhranın karyerasını başqa cür görmək istəyirdim. Mənim 3 övladım arasında ən ağıllısı bu idi. Yəni IQ-su belə ən iti olan uşaq bu uşaq idi. Və mən çox istəyirdim ki, Zəhra əslində həkim olsun. Hətta 2 il əvvəl ondan oturub danışdıq ki, ay Zəhra, gəl mən səni aparım Avropa turunda gəzdirim, sən fikrini dəyiş. Səni həkim müəllim tutum eləyim, sən yenə tibb universiteti hazırlaş, tibbə daxil ol. O ilkin olaraq məndən razılaşdı, amma 15-20 gün sonra fikrini dəyişdi ki, yox, mən incəsənətə gedəcəm. Və mən də düzünü desəm, onu bu seçimində çox ürəklə dəstəkləmirdim. Yəni mən həmişə fikirləşirdim ki, o yox, gərək gedib mütəxəssis olsun, həkim olsun falan. İndi mən fikirləşirəm ki, gəl ilk gündən mən gəl onu dəstəkləyərdim incəsənət məsələsində. Yəni onu ürəkdirək verirdim, yəni sən aktrisa ol, bol. Nəyəsə görə peşmansınız siz? Valla bilirsiniz necə, indi peşmançılıq nədən ibarətdir, bilirsinizmi? Biz sevdiklərimizə həyatdaykən o sevgini verə bilmirik. Mən uşağıma verə bilmədiyim sevgidən təbii ki, çox peşmanam. Zəhramı işimə, öz şəxsi işlərimə qurban verdiyimə çox peşmanam. Yəni öz işimə çox yoğun uydum, öz işimlə məşğul uydum. Halbuki mən Zəhra gedəndən sonra başa düşdüm ki, mənim həyatımın mərkəzi bəlkə də o uşağım idi.